Arastım bazen gelir. Alo. Alo. Arastım bazen zah geldi. Aha. Muharrem Yılmaz deyersen 300'e yükseltti. 300 euro dostlar. Muharrem Yılmaz'ın son təklifi 300 euro. Bir dakika, Erastun Bey'de Zekar. Alo. Salam Qurban Bey. Ay salam Erastun Bey, hoş gördük sizi. Salam Abid Bey. Aleyküm salam. Abid Bey'e teşekkür ederim. Abid Bey, ben bir kadar başka rakursda kitab yazmışam bu barədə. Demiştim, Alman nəşriyyatından müqaviləmiz əsasında bu Tərtər qətliamının bir hibrid müharibə elementi kimi təqdim olunması barədə kitabdır. Amma sizə bir iradım var. Abid bəy, birincisi, özünüzdən yaxşı yazacaq kimi saxlarmayın. İkincisi, bugün bu hadisələr baş verəndə, bugün cinayətkarlar meydanda cəzasız qalanda, meydan sulayanda o barədə yazmayan adamların sabah yazması lazım deyil. Sabah onu, bizdə bir söz var, deyirlər, nənəm də yazar. Yazıcı şəxsiyyət ona deyərəm ki, o cinayətkarlar iş başında olduğu bir dönəmdə yazdım. 3 ildən, 5 ildən sonra kim yazacaqsa onu şəxsi marağı üçün yazır. Başqa heç bir şey. Və bu mənəvi məsələyə də münasibət bildirmək istəyirəm. Mən oxumamışam təəssüf ki, hələ. Qurban bəy o epizoda oxudu. Qurban bəy, çox təəssüf ki, həmin o praktika biz Tərtər qətliamında da gördük. Ailələrlə təcrüb etmək, ailə uşaq məsələləri. Bunlar çox geniş bir ayrıdır. Və bu gündə... Kitabda var, onlar hamısı kitabda var. Qadınların zorlanmasına tutmuş, ailə üzvlərinə tərs, hər şey var kitabda. Polis və prokurorluq orqanları bu gündə o praktikanı tətbiq edirlər. İndi deyə bilmərəm, imanım Allah əmanəti, demirəm ki, indikilər mələkdirlər. Eldar Mahmudovun zamanında onu artıq MTN-də həyata keçirirdi bu praktikanı. Amma Azərbaycanda bu praktikanın müəllifi olmuş şəxslər var. Siz Qurban bəy bunu yaxşı hatırlayırsınız. Qoymazsınız, nə yalan danışın. Bunun müəllifi Ramil Işıq oldu. Heydərliyin vaxtında başladı da, bu Rəhim Qazıyevin ilk dəfə başladılar. Bəli, 90 qardaşı Rahat Qazıyev. Sonra başladı. Tamamilə. Yox, söhbət təkcə hələ qardaşdan getmir, atadan, oğuldan getmir. Qadınların məskuru götürülməsi. Bu, Amon hadisələrindən başladı, Qurban bəy. Və həmin Amon hadisələrində bugün o sizin təbirinizdə desək, inkir-minkirlə əlləşən Şükür Rüzayev idi. Bəli. Qaçqın.com-un sədri Rövşən Rüzayevin atası. Biləsiniz bunu. Əziz izləyicilər. Bunun müəlliflərindən biri Ramil Usubov idi. Ramil Usubovun vasitəsilə, tapşırığı ilə bunu həyata keçirən, sonralar Amonçunun bazısını zorladığına görə mühakimə olunan Adil İsmailov idi. Bakı Baş Polis İdarəsi İstintak Şöbəsinin rəisi. Amma onu o zorlamaya görə ona görə mühakimə eləmədilər ki, o əməli görədir. Onun özü kimi, özü tipdə olan Allah yanındakılara rəhmət eləsin. Şükür Rüzayevlə ədavəti var idi və Şükür Rüzayev onu tutdu bu şeyə görə. Və nəhayət bunun başında duran o zamanki baş prokuror bugün bir ovuz yerlisi tərəfindən az qala milli qəhrəman kimi təqdim olunan Eldar Həsənov idi. Məhz Eldar Həsənovun baş prokuror işlədiyi dövrdə Azərbaycanda bu praktika çox geniş şəkildə yayıldı. Niyə Eldar Həsənovu deyirəm? Eldar Həsənov baş prokurorluydu. Azərbaycanda hər kəs bilirdi ki, belə bir praktika tətbiq olunur. Adamların qadın ailə üzvlərini gətirib, residivistlərlə bir kameraya salırlar ki, ya gəl, amonçular qaçırdılar. Niyə qaçırdılar? Çünki Heydər Əliyev onlara əhd söz vermişdi. Sonra isə tutdururdu, aldatmışdı. Və onları gətirmək üçün onların qadın ailə üzvlərini polisdə salırdılar
residivistlərlə bir kamerə. O residivistlər də hamısı özlərinin agentləri idi. Tapşırırlar ki, qadınları zorlasınlar. Adil İsmailov şərəfsiz. Gidib həbsxana yatdı zorlamaya görə. Hələ sonra utanmaz utanmaz durub mətbuata da çıxırdı. Adil İsmailov yox. Adil İsmailov vəkil idi. Yo yo yo. Adil İsmailov idi. O da Adil İsmailov idi. Qurban bəy, Ayşə. Ha, deyim yani dostlar, özür istəyirəm dost, yani əziz həmvətənlər. Adil İsmailov bir var vəkil, Allah rəhmət eləsin, çox şərəfli həqiqət adamı idi. Ərəsul mən dediyi adam Bakı şəhər polis idarəsinin İstintaq şöbəsinin rəisi idi. O yaramaz alçağın biri idi. Şahidi hansısa bir işdə. Bəli, saxlatmışdı, onun anasını zorlamışdı içəridə. Əzizlərim, ay əziz həmvətənlərim, biraz göz açıq olun. Mən axı adımla dedim, hansı vəzifədə işləyir. Siz niyə ona aparıb vəkillə eyniləşdirirsiniz? Mən adamın, adam demək olar sonra, vəzifəsini dedim axı. Bizim insanlarımız, mən irad bildirirəm, çox diqqətsizdir. Adil İsmailov bəyim Azərbaycanda bir nəfərdir. Mən axı dedim, bu yaramadım. Yo yo, siz dediniz Ərəsdün bəy, mən təkrar yada salarım ki, bir də bilməyənlər daha dəhşi salmasın. Bunu mənə artıq bir dəfə Facebookda da iratdırlar ki, Adil İsmailov bir adam deyil də. Hayır, bəlkə kişilər Adil İsmailov bir adam deyil. Qurban bəy, bugün Eldar Həsənov çox təəssüf ki, saxta ittihamla yatıb. Əslində, o cinayətlərə görə yapmalıydı. Özü daha çox. Amma biz bilirik ki, Azərbaycanda hakimiyyət, hüquq mühafizə orqanları, onun bütün o kriminal dəstələri heç vaxt Azərbaycan vətəndaşına qarşı törədilmiş cinayətə görə heç kimi məhkum etmirlər. Akif Çovdarovu qətillərə görə mühakimə etmədilər. Hansı ki, Akif Çovdarov şəxsən özü də adam öldürübdür. Mövlam Şəxəliyev adlı bir yaramazı var. Onu hədə qorxu yolu ilə pul alma və s. maddələrlə mühakim elədilər. İstintaqını Qasım Məmmədov aparıbdı, yeri gəlmişkən. Amma həmin istintaq təcrübxanasında o MT-nin, keçmiş MT-nin istintaq idarəsinin rəisi olan da baş idarəsidir. 6 nəfər məndə olan məlumata qədər görə adam ölüb orada. Laf deyək 6 nəfər olmuyor. Bir nəfər Səid Dadaşbəylinin dəstəsi deyilən satı cinayət içində bir nəfər adı da bəllidir. Bu barədə məlumat da yayılıbdır. Bu barədə Səid Dadaşbəyli özü də danışıb, sonradan susturdular. Həbsdən çıxandan sonra öldürülübdür. Qasım Məmmədov o adama, o adam deyilən məxluq, elə də Qasım Məmmədovun tayıdır. İnşallah Qasım Məmmədov da onun yanına gedəcək. İnşallah. Həmin o qətlə görə iş açmadı, qurban bəy. Diqqət yetirirsiniz. Və bu adamlar bu hakimiyyətdəkilər oturub əxlaqdan, mənəviyyatdan, milli dəyərlərdən danışırlar. Bugün qəribə bir hadisə başlayırıq Bakıda. Azərbaycan hökuməti İslamofobiya ilə bağlı beynəlxalq konferans keçirir. Bu birisi də oxşayardı. Məsələn, Hitler hökuməti insan hüquqlarından bağlı konferans keçirərdi. Və yaxud deyək ki, Netanyahu hökuməti Fələstinlərin dövlətçilik hüququnla bağlı. Hüquqları müdafiəsi ilə bağlı. Hitlerdə faşizmə qarşı. Bəli, Hitlerdə faşizmə qarşı. Və məsələ burasındadır ki, bizim cəmiyyətdə dəyərləri aşındırıblar. Və çox təəssüf ki, bu cəmiyyətdə müxtəlif təbəqələrinə sirayət edir. Ona görə belə kitablara çox ehtiyac var. Mən bir daha Abid bəyə təşəkkür edirəm. O kitabın ərsəyə gəlməsində rol olan hər kəsə təşəkkür edirəm. Amma Abid bəy, siz yazmışsınız, elə qoyuldu altını. 5 ildən, 3 ildən sonra bu rejim tarixin zibilliyini atılandan sonra, bu cinayətkarlar cəzalandırılandan sonra onu yazanların kim ki onu yazacaq? Şəxsən mən gedib ən yüksək qiymət o kitabı alıb bu müəllifin başına sıfadım. Oğul deyərəm, bu gün yazdı. Oğul deyərəm, bu gün səsini çıxardı. Oğul ona deyərəm ki, sözünü bu gün desin. Sabah onu hamı deyəcək. Hamı. Buna ehtiyac yoxdur. Mən bunu demək istəyirdim, bu fikri bölüşmək istəyirdim. Bir də Qurban bəy,
Birisine bir foto gönderdi. Mümkünse o fotonu gösterirdiniz. Bir general. Abid Bey çok ağırlı bir mevzuya tokundu ve dediğinde de büyük bir hakikat var. Bir kitabın adını belə koydum ki, koyan okuyan öz ülkesini görsün. Mesela Türkçe'de okuyan Türkçe'ni görsün. Birisi de Azerbaycan'da bir aşırı Türkçe sevgisi yaradılıdır ve Türkçe'deki her şeyi bize ideal kimi təqdim edilir. Fotonu yerleştirebildik, ben efiri görmürüm. Efirdədir foto. Kurban Bey, bu Müşfik Məmmədovdur. Bu yaxından buna general mayor rütbəsidir. Bu adam Müdafiə Nazirliyinin təlim mərkəzində vaxtilə yeməkxananın rəisi olubdur. Təsəvvür edin, bu adam yeməkxanadan qab qaşığı oğurluyu satmaqla məşğul. Bunun içində qovulub oradan. Ordudan qovulub. Təkcə bunu tərif ediblər. Bugün bu adam Türkiyədə Azərbaycanın hərbi ateşəsidir. Və onun vəzifəsi nədən ibarətdir? Mən onu videoda gördüm. Oradan yadıma düşdü. Bu adam Antalya'da, Bodrum'da, Alanya'da Azərbaycanın cinayətkar generallarının mülklərini yerləşdirməklə onlara nəzarət etməklə başladı. Amma niyə bunu hatırladım? Müdafiə Nazirliyi bir pəhpəhlə bir video yaydı. Zakir Həsənovun Türkiyədə qəbul olunmasıdır. Çox dərinə getmək istəmirəm. Müşfik Məmmədov kimi adamla sığ, şəxsi münasibət quran, Zakir Həsənov kimi, Kərim Vəliyev kimi qatilləri yüksək səviyyədə qəbul edən ölkənin generalları mən istəmirəm mənim ölkəm müddətli olsun. Mənim xalqıma qarşı soyqırım törətmiş qatilləri Atatürk'ün yurdunda, Atatürk'ün alanında ən yüksək səviyyədə qəbul edən ölkənin mənim ölkəm müttəfiqi olması şəxsən məndə qorxu yaradır. Açığını deyirəm. İcazə verin, bir sual verin. Bu məsələ biraz mübahisəli məsələdir. Bax, Türkiyə olmasın, olsun Amerika. Amerika istəyir ki, Azərbaycanla hər hansı bir hərbi əməkdaşlıq edəsin indiki vəziyyətdə. Kimdən əlaqə saxlanmalı, necə eləməlidir? Əgər biz xalq olaraq bu İlham Əliyevə, bu Müdafiə Naziri, cinayətkar Zakir Həsənova və efirdə gördüyünüz bu cinayətkarlar dözürüksə, bunları bu hakim vəzifədə qalmasına göz yumruqsa, ayağa qalxmırsa, Amerika necə əlaqə saxlanmalı, kimin vasitəsilə? Qurban Bey, bunun çox saylı yolları var. Birincisi, Türkiyə Azərbaycanda sözü keçən bir ölkədir. Türkiyə bircə dəfə Ərtər qətliamına siyasi səviyyədə münasibət bildirmiş olsaydı, İlham Əliyev ondan payını alardı. Bircə dəfə, hökmən döylərdə olan idi. Onun partiyasından olan hansı deputatların, kimlərində bunu etməyiblər, bir dəfə de etməyiblər. Türkiyə Azərbaycanda insan haqlarının pozulmasına bir dəfə də səsini çıxarıb, əksinə Türkiyədə olan adamları tutub Azərbaycan hökumətinə təhvil verib dəfələrlə. Bunu Türkiyədən başqa heç bir dövlət eləmir. Əgər mənim ölkəmlə əməkdaşlığım formatı budursa, mənə elə müttəfiq lazım deyil. Mən bunu deyirəm. Hər halda ümid edirəm ki, bizi Türkiyədən olan dostlarımız da dinləyirlər və əzizən vətənlər burada mən xüsusilə Türkiyəli qardaşlara müraciət edirəm. Rəsul Oruçlu Azərbaycan xalqının sevilən, seçilən, etibar edilən şəxsiyyətlərindən biridir. Onun mövqeyi Azərbaycan xalqının çox böyük bir mütləq əksəriyyətinin mövqeyidir. Ümid edirəm ki, bu deyilənləri Türkiyə rəsmilərinə çatdırarlar inşallah. Onlar da bunları nəzərə alarlar. Bəli, Türkiyə bizim millətimizin dövlətidir. Amma bu davranış bizim millətimizin əleyhinə yönəlmiş davranışdır. Mən bir mənalı şəkildə deyirəm və onlar da bilərəkdən bu videoları yayırlar, yeni nəf oluna, öz əlaltı medialarına pul verib yaydırırlar geniş şəkildə ki, birdən bir neçə maskalar alsınlar. Bax, budur söhbə. Artıq bunu nəzərə almaq lazımdır. Qardaş ölkədir deyib, biz hər şeyə göz yummamalıyıq. Qətiyyən,
Bu gayrimümkün bir şeydir. Çünkü burada söhbət bizim halkın talihinden gidiyor. Ona göre ben Abid Bey'e teşekkür ediyorum. Bəli, Türkiye'de de çok eybeder cinayetler oldu. Ona göre Türk vatandaşlarında, Türk insanı da okuyanda özünü, öz ölkəsini görecektir orada. Ben təsadüfən bu mövzuya toxunmadım. Abid Bey bir balaca qızılcım verdi. Ben məcbur oldum bunu deyim. Yine deyirəm. Heç vaxt ifrata varmaq lazım deyil, düşünmək lazım deyil ki, əgər bizim qardaş dövlətdirsə, hər şey yaxşıdır, onun hər addımı yaxşıdır. Azərbaycanın müttəfiq dövlətlərindən biri İsraildir. Bugün onun qədərdə törədiyi insanlığa qarşı cinayətdir. Biz indi buna bəraət qazandırmalıyıq. Artıq Amerikanın prezidenti buna bəraət qazandırır. Artıq Amerikalı senatorlar buna qarşı çıxır. Biz nə edək? Deyək ki, bu bizim müttəfiqimiz yaxşı idi, uşaqları öldürür. Hər əməlin öz adı var. Və biz sağlam cəmiyyət qurmaq istəyirik, sağlam dövlət qurmaq istəyirik. Hər şeyi öz adı ilə çağırmağı öyrənməliyik. Birinci bunu öyrənməliyik. Təşəkkür edirəm. Üzr istəyirəm. Çox sağ olun. Var olun, minnətdaram. Çox vaxtında və yerindəmiş olduğu kimi.